Əfsanəvi qanuni oğru Lotuquli ləqəbli Nadir Səlifovun Türkiyənin Antalya şəhərində yaxın ətrafına daxil olan Xan Əhmədlinski ləqəbli kriminal avtoritet tərəfindən güllələnməsinin bəzi təfərrüatları məlum olub. Türkiyə mətbuatının yazdığı məlumata görə Nadir Səlifov Antalyanın Silik rayonunda Boğazkənd Turizm Mərkəzindəki restoranların birində Xan Əhmədlinski ilə şam yeməyində görüşüb. Yerli vaxtlı saat 12 radələrində Xan Əhmədlinski hələlik məlum olmayan səbəblərdən onun başından atəş açıb. Qan içində yerə yıxılan Səlifov üçün yaxınlıqdakı şəxslər təcili yardım çağırıblar. Ona atəş açan şəxs hadisə yerindən qaçıb. Təcili yardım əməkdaşlarının müdaxilələrinə baxmayaraq, Səlifov hadisə yerində həyatını itirib. Onun meydi Antalya'daki özel xəstəxanaların birinin morguna aparılıb. Səlifovu güllələyən şəxs isə çox geçmədən yaxalanıb. Yayılan məlumatlara görə Nadir Səlifov Bakıda Bakıxanov qəsəbəsindəki məzarlıqda atasının yanında dəfn edilir. 2018-ci ildə Azərbaycanda həbsdən buraxıldıqdan sonra Türkiyəyə yerləşib. Lakin daha sonra Türkiyə hüquq mühafizə orqanları onu saxlayaraq ölkədən deportasiya ediblər. Kriminal avtoritet bir müddət Birləşmiş Ərəb Əmirliklərində və Balkan ölkələrində olub. Yenidən bu dəfə başqa ad soyadla Türkiyəyə yerləşib. Onun barəsində Rusiya və Ukrayna hüquq mühafizə orqanları tərəfindən axtarış elan edilmişdi. Kriminal aləmdə Lotuquli ləqəbi ilə tanınmış Nadir Səlifov Türkiyədə qətlə yetirilib. Lotuquli Antalya'da nahar etdiyi şəxs tərəfindən öldürülüb. Səlifov 4 güllə ilə başından vurulub. O xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Səlifovu öldürən şəxs hadisə yerindən qaçsa da onun Antalya Dənizli şosesində saxlandığı bildirilir. İlkin məlumata görə hadisəni törədən Lotuqulinin yaxın çevrəsindən olan Xan Əhmədlinskidir. 1972-ci il təvəllüdlü Nadir Səlifov Gürcüstanda doğulub. O 2005-2017-ci illərdən Azərbaycanda həbsdə olub. Həbsdən azad olunduqdan sonra Türkiyəyə gedib. 2018-ci ildə Türkiyədən deportasiya edilsə də sonradan qaçaq yollarla yenidən Türkiyəyə qayıdıb.